Dövlət mediası bildirir ki, Azərbaycanda İslam hakimiyyəti qurmaq istəyənlər xaricdə maliyyələşən terrorçu qruplardır. Amma diqqət edin, həmin dövlət mediası daha sonra qeyd edir ki, xalq İslam hakimiyyəti istəmir. Xalqın düşüncəsi və beyni üzərində terror həyata keçirəndən sonra deyirlər ki, xalq istəmir. Axı, xalq necə istəsin? Xalqa İslami nizam barədə təbliğat aparmağa nə vaxt şərait yaradıldı?